Господин Давид, дети с диагнозом аутизма не могут говорить, они не могут разговаривать. Если у них болит какая-то часть тела, либо голова, либо живот, либо зубы, как он выражает эту боль? Например, мать как должна узнать? Ну, так как ребенок не говорит, то спрашивать у него бессмысленно. Да. Он не скажет. Да. Что у него болит, ну... Как можно узнать? Как можно узнать? Ну, посмотреть на ребенка прежде всего. Ага. Постараться понять, почему он плачет. Плачет. Нет ли у него повышенной температуры? Не режутся ли у него зубы, если говорить про маленьких детей? Ага. Хотя, если с аутизмом... Любящая мама всегда поймет, что у ребенка болит, что его беспокоит. Не все. Что-то беспокоит, а что... Ну, для этого, во-первых, нужно постараться понять, а что его может беспокоить. Ага. И попробовать по его проявлениям это понять. К примеру, например, если ребенок бьет себя по голове, это происходит тогда, когда есть какое-то нервовоспаление или у него повышенное внутричерепное давление. Ребенок, который плачет по ночам, то тоже есть определенные причины, которые мешают ему спать. Ребенок, который проявляет себя гиперактивно, для этого тоже есть органические причины разного рода. То есть прежде всего родители должны постараться узнать побольше о том, что это может быть, и посмотреть на ребенка, постараться понять. Да, многие вещи, они понятны визуально, но чем больше мама старается узнать вообще о том, что это может быть, тем больше вероятность того, что она сможет по внешним признакам с большей степенью вероятности определить, что его беспокоит именно это. Но здесь вопрос, на мой взгляд, не только в том, как определить что, а как сделать так, чтобы стало хорошо. Вот это, на мой взгляд, самое главное, потому что можно определить, к примеру, что у ребенка, например, болит голова, к примеру, или болит живот. Но самое важное, на мой взгляд, это следующий шаг, это сделать то, что приведет к тому, что у него это его не будет беспокоить. Әз тамашачыларымыз, Давид Бей һәр заман данышанда валидейнләрә мөрәҗәгать эдер ки, яни ушагыңызны о дәрәҗәдә севмәлисез ки, артык дир о севгидә ушага янашан ана, ата ушагын харасын агырдыгыны мөтләк биләҗәк. Данышмаян ушактан без сороша билмәрик ки, һәрин аран агырыр, ай ушак, сәнин аран агырыр. Тамашачымыз бар. Алло. Allah xanım, salam. Salam. Xanım, mənim sualım həkimədir. Mənim nəvəm biraz sakit təbiətlidir. Heç nə ilə qarışmır, belə bir söz də deyəndə qıcanır, belə özündən hislənir. Hardasa 7-8 yaşı var. Ağlayır, qısılır bir küncə ağlayır söz deyəndə. Onda nə isə belə bu xəstəliklə bağlı bir şey, belə siz danışırsınız, mən baxıram, deyirəm, bəlkə ürəyimə hər şey gəlir də. Yəni, elə şeylərə bir dənə həkimdən soruşun, görün. Bax, sıxılır tək, öz-özünə ağlayır, özün sıxır, əllərin sıxır. Aha. Belə, danışmır. Oldu, çox sağ olun. Özün qıcıyır, durur, baxır. Çox sağ olun, David Bey. Gospodin David, ona qəvarit, что у неё есть внук, 7 yaşı var idi? 7 yaşı, 7 лет. И он как-то очень спокойный ребёнок, и он очень много плакал. Бывает замкнутый в себе. Замкнутый, да. Ребенок. Плачет, раздражительный, да. Не хочет общения, не хочет ни с кем. Не любит общение. И она волнуется. Это и называется расстройство аутистического спектра аутизма. То есть, когда ребенок не контактирует с окружающими, это основной критерий. Әгер инсанларла әлагәні, белә дейек, тұра білмірсә, пароксизм севмірсә. Уважаемый ханум знает, вот излишнее спокойствие может быть признаком различных неврологических тоже нарушений.
То есть это, да, желательно обратиться к специалистам, чтобы определить, почему. Но надо, когда ребенок, опять-таки, очень сложно отвечать, вот имея только такую кусочную информацию. Но по признакам, да, есть основания обратиться к специалистам и проверить вот это вот его спокойствие, это как бы нормально, либо это проявление отклонения. Собственно, критерий всегда один. Ребенок может функционировать нормально как человек или нет. Если нет, если он не общается, если он избегает контактов и так далее, это повод для того, чтобы обратить на это внимание, может быть, беспокойство. Обратиться, да, к специалисту. Aziz tamaşaçımız, David Bey söylüyor ki, eğer sizin uşaq sosyallaşabilmirsə, adamların arasında özünü yaxşı hiss etmirsə, sizin də dediyiniz kimi bir tərəfə qısılırsa, bir tərəfə çəkilirsə, ağlayırsa, yəni normal uşaqlar kimi özünü aparmırsa, onda mütləq şəkildə bir mütəxəssisə müraciət etmək lazımdır. Yəni zamanı keçirmək olmaz. Əlavəniz var mı? Bəli, mən demək istəyirəm valideynə ki, bəli, ola bilər ki, belə uşaqlar heç çox da bir ağır nevrozlu uşaq olmasın, sadəcə olaraq biz paroksizm deyilən bir diaqnozlar var. Bu uşaqların daxilində bəli, biraz qıcıqlar var. Bu uşaqlar, aha, çox kontaktlara girə bilmirlər. Qaqras ki, bu uşaqları mən David müəllimin o sentrində, mərkəzində, uşaq inkişaf gələn bəli inkişaf mərkəzində çox xoşuma gələn də bir orada otaqlar var idi ki, bəli, o otaqlarda uşaqların hər hansı bir sahədə daha inkişafı aşkar eləmək daha asandı idi. Yəni, hı, orada xüsusi musiqi zövqlü olan, bəli, uşaqlar, idmana uyğun olan uşaqlar və orada məncə elə bax belə uşaqları yaxşı olar ki, valideynlər evdə saxlayıb adicə ona sadə bir şey kimi baxmasınlar. O uşaqların gönlü hardasa içində, psixologiyasında, hansısa bir zamanda müəyyən bir travma var. Və onu, yəni uşaq səbəbsiz qısılıb elə-belə ağlaya bilməz. Bəli. Onu aşkar eləyib, spesialistlərə, hələ mərkəzlərə gedib, spesialistlərə gedib bir ensefaloqram eləməlidirlər. Bir də aşkar eləməlidirlər və müraciət eləyib belə bir mərkəzdə. Bunlar nə xəstəliyi, immün xəstə uşaqlar üçündür. Bunların daxili aləmin inkişaf elətdirmək lazımdır. İnkişaf elətdirmək, çox, bəli, doğru. O konsepsiyada müraciət eləyə bilərlər elə yerlərə. Və doktorun sözünə qüvvət, əziz tamaşaçılarımız, Uşaq İnkişaf Mərkəzində, dediyimiz kimi, Berdavid Mərkəzinin Bakı filialında. Doktor çox doğru deyir, əslində Uşaq İnkişaf Mərkəzində mən də dəfələrlə olmuşam. Ayrı-ayrı kabinetlər var, otaqlar var. Orada muz terapiya otağı var, musiqi ilə uşaqları terapiyasına məşğul olurlar, idman otaqları var, düzü Yelena xanım. Ayrıca hətta kafeteriyaları də var. Oyun otaqları var, müxtəlif, məsəl üçün, oyunlarla oynayacaq otaqlar var. Düzdür, indi deyəcəksiniz ki, tanıdığımız, bildiyimiz uşaq inkişaf mərkəzləri var, psixologiya mərkəzləri var, onlarda da bu otaqlar var. Var, mən sizlə razı, amma o otaqların hər birində mi mütəxəssis var, Yelena xanım? Hə, əsas məsələ o otağı qurub yaratmaq deyil, bir otağa biz də ən bahalı uşaq oyuncaqlarını qoyub, qrup yarada bilərik. Əsas uşaqla orada uşağın inkişafını belə deyim, daha gözəl şəkildə həyata keçirməyi bacaran mütəxəssis lazımdır. Otaq o vaxt gözəlləşir ki, orada mütəxəssis var. Yəni, daha boş otaq olsa, если профессиональный mütəxəssis, он может занять ребенка настолько профессионально, что даже в пустой комнате, имея небольшие принадлежности, он может заняться развитием ребенка. Все зависит от самого специалиста. Əsas deyir ki, mütəxəssisdən asılıdır çox şey. Boş otaq da belə olsa, o öz təcrübəsindən çıxış edərək, o uşağın inkişafı üçün əlindən nə gəlirsə edəcək. David bəyə bayaqki sualımızı verək bizim valideynlərlə bağlı.